Hər vaxtınız xeyir sizinlə, mənəm Afət Elman qızı. İçəri şəhərin simvollarından biri olan tarixi 12-ci əsrə söykənən Qoşa Qala qapısındayıq. Qoşa Qala qapısında bərpa konservasiya işlərinə başlanıb. Bu barədə bizə daha ətraflı məlumatı İçəri şəhər qoruğunun İctimaiyyətlə əlaqələr sektorunun baş məsləhətçisi Ofeliya Əfəndiyeva verəcək. Ofeliya xanım, xoş gördük. Ofeliya xanım, burada gördük ki, bərpa konservasiya işlərinə artıq başlanıb, iş gedir. Hal-hazırda hansı işlər görülür və bu 2019-cu ilin layihəsidir. Bununla bağlı bizə məlumat verərdiniz, bir də layihə nə vaxt başa çatdırılacaq? Buyurun. Afət xanım, ümumiyyətlə İçəri Şəhər Qoruq İdarəsi öz fəaliyyətinə başladığı 2007-ci ildən etibarən qarşısına qoyduğu məqsədlərdən biri olaraq mütləq şəkildə abidələrimizin qorunub saxlanmasına, onların mühafizəsinə xüsusi diqqət yetirir və bununla bağlı olaraq təbii ki, İçəri Şəhər Qoruq İdarəsi dünyanın aparıcı bərpaçı şirkətləri ilə işləməyi qarşısına qoyduğu məqsədlərdən biri hesab edir. Bu baxımdan biz xüsusən artıq 2011-ci ildən etibarən sıx əməkdaşlıq etdiyimiz Avstriyanın İlk Bumer bərpaçı şirkətinin adını çəkə bilərik. Həmin şirkət vasitəsilə biz 2011-ci ildən etibarən Məhəmməd Məscidi, Qız Qalası, Şirvanşahlar Sarayı, Bəylər Məscidi, Marina Teatrının binası və s. kimi dünya və ölkə əhəmiyyətli abidələrimizi bərpa etmişik və hal-hazırda biz onların artıq gözəlliyinə və dayanıqlığına zəmanət verə bilərik. Və əlbəttə ki, Qoşa Qala qapıları ilə bağlı olaraq biz tarixdən bilirik ki, onlar dəfələrlə əslində təmir ediliblər və müəyyən təbii ki, zaman keçdikcə onlar təbiətin xarici təsirinə məruz qalırlar. Daşlar aşınır, onlar müəyyən eroziyaya uğrayır və təbii ki, bu bizim də həmçinin öhdəlikimizə düşür. Və sözsüz ki, bu məsələ ilə bağlı olaraq biz 1952-57-ci illərin etibarən bütöv şəkildə Qoşa Qala qapıların bərpasını nəzərdə tuta bilərik. Lakin o tarixdən etibarən Qoşa Qala qapıları bərpa edilməmişdir və belə bir tarixi missiyanı biz öz üzərimizə götürürük və hal-hazırda bizim dayandığımız nöqtədə Qoşa Qala meydanı ki, məşhur olan hissədəyik və burada xüsusən iki bürç hal-hazırda bərpa edilir. Biz hal-hazırda həmin bürclərdən birinin içərisində dayanmışıq. Və bu bərpa işləri ki, ötən il Erik Bumer şirkətlə bağlanılan müqaviləyə əsasən bu il ərzində başlanılıb və ilin sonuna qədər onun başa çatması nəzərdə tutulur. Bir də tamaşaçılara məlumat verdik ki, bəli siz məşhur Avstriya şirkəti ilə birgə fəaliyyət göstərirsiniz və bu bərpa konservasiya işlərində həmin şirkət həyata keçirir. Adlarını çəkdiniz, bəli biz görmüşük Qız Qalasını restorasiya ediblər və bərpa işləri orada görülüb. O cümlədən Şirvanşahlar Saray kompleksini, Bəylər Məscidi də həmçinin bu sıradadır. Yəni bir çox işləri olub. Mən bilmək istəyirdim, hal-hazırda burada yanımızda bizim Avstriyanın həmin məşhur şirkətin rəhbəri Erik Bumer yanımızdadır və bu işləri onun nəzarəti altında və başı onun rəhbərliyi altında həyata keçirilir və müsahibimiz bizə görülən işlərdən və bundan sonra hansı gözəllikləri biz görəcəyik bu barədə bizə məlumat verərdi. Yes. Thank you for coming to our project. I think you have seen already we are in activity after finishing the Formula 1 race, so we could start without any problems. And we are still working now on the Qoşa Qala, which was in a very critical shape. Some really dangerous cracks went through the buildings, through the both of the towers. And so we had to fix the static situation at first. And now we are starting to restore and to conserve the north facade, so the entrance facade of the Qoşa Qala. And it will last until December of this year to finish it outside and inside. Cənab Bumer, ümumiyyətlə bura gəldiyinizə görə təşəkkür edir və layihəyə göstərilən marağa görə minnətdardır və o söylür ki, artıq formula yarışlarının başa çatmasını nəzərə alaraq biz artıq Qoşa Qala meydanında öz işlərimizi başlamışıq. O həmçinin bildirir ki, təbii ki, uzun zaman ərzində Qoşa Qala qapıları çox qədim bir tarixi abidə olduğuna görə təbii ki, zamanın təsirinə çox həssaslıqla öz reaksiyasını göstərir və odur ki, biz onun mühafizəsinə təbii ki, təməlindən artıq etibarən başlamışıq və 2019-cu ilin dekabr ayda daxil olmaqla ilin sonuna qədər biz həm daxildən və xaricdən, yəni fasad hissəni də bərpa etməyi nəzərdə tuturuq. Bura həmçinin əlbəttə ki, ümumilikdə abidənin şimal hissəsi də daxildir. Yəni biz hal-hazırda abidənin şimal hissəsində dayanmışıq. Və sizə də məlumat verim ki, tamaşaçılara bu layihə 2019-cu ildə başa çatdırılması gözlənilir və ilin sonunda artıq biz bərpa olunmuş, restorasiya olunmuş, konservasiya olunmuş Qoşa Qala qapısını və onun içərisindəki İçəri şəhərin həm daxili, həm fasad tərəfindəki bərpa işləri ilə tanış olacaq və bir də məlumat verim ki, Qoşa Qala qapılarında son restorasiya işi, bütövlükdə restorasiya işi Ofeliya xanım da dedi ki, 1952-ci ildə başlanıb, 57-ci ilə qədər davam edib. Bu
birlikdə restorasiyadan söhbət gedir. Amma 2011-2012-ci illərdə Qoşa Qala qapısının 150 metr məsafəsi, divarların 150 metr məsafəsi restorasiya olunub. Amma bu günlərə Avstriya şirkətinin rəhbərliyi altında Qoşa Qala qapısında və içəri şəhərin daxilində bütün abidələrin hansı ki aşınmaya məruz qalıb, onların bərpası və konservasiya işləri davam etdirir. Məndən bu qədər.